Salam mərkəz dostlar. İstəyirəm sizə qısaca belə bir video çəkim, hansında ki, Kaito Yaps haqqında danışacağam. Bu belə bir platformadır ki, insanların Twitterdə olan tweetlərini analiz eləyir və onlara əsasən onları reytinqə düzür və o reytinqlər belə deyək də düşmək nəticəsində də sən müəyyən proyektin reytinqində nə qədər yüksəkdəsənsə, o qədər çox bonus və yaxud hansı airdrop alma şansın var. Airdrop bildiyimiz əvvəlki kimi airdroplar artıq demək olar ki, heç nə verilmir və insanların çoxu buradadır. Hal-hazırda görürsünüz burada ümumi reytinqlər var. Məsələ burada nədir? Yəni sadəcə olaraq qısaca məsələni gedəcəm. Zaten daha sonra maksimal şəkildə tam mövzunu özüm də dərin öyrəndikdən sonra düzdür, deyə bilərsiniz ki, niyə video çəkirsən hindidən? Bəli. Mən istəyirəm hindidən qoşulasınız buna. Hindidən bunu itirməyəsiniz ki, artıq gələcəkdə daha dərin mən özüm də daha dərinliyinə gedəndən sonra bu mövzunu dərin öyrəndikdən sonra sizə daha da ətraflı videolar çəkəcəm. Burada məqsəd əsasən tweetləri paylaşmaqdır. Müəyyən proyektlərin tweetlərini paylaşmaqdır. Mən indi bu yaxınlarda Arbitrum blockchain'in belə deyək də Kaito'ya qoşuldu. 400k ARB paylaşacaqlar. 400 min dənə ARB tokeni paylaşacaqlar və bunların şərti belədir. Bunların şərtinə bax, deyir ki, Arbitrum qlobal bir belə deyək də proyektdir və deyir ki, Nyangla yazışını, yəni ingilis dilində olmayan yaradıcı heyət lazımdır. Yəni kimlər, yəni girib siz Azərbaycan dilində də yaza bilərsiniz. Lazım deyil türk dilində yazmaq, lazım deyil ingiliscə yazmaq, rusca yazmaq. Sadəcə Azərbaycan dilində Arbitrum haqqında elə bundan başlaya bilərsiniz. Arbitrum haqqında tweetlər ata bilərsiniz, tweetləri ata bilərsiniz. Çalışın profilinizi biraz düzənə gətirin. Düzdür, mənim profilim də belə tam düzəndə deyil, amma çalışacağam düzənə gətirim. Profilinizi düzəldin, maraqlı bir şəkil qoyun bura, yəni lazım deyil bir şey şəkili, normaldır. Yəni qaydasında bir şəkil qoyun və Kaito Yaps linki də videonun altında var. Mənim Twitterim də video altında var və bizim Telegram qrup da videonun altında var. Hardan ki, qoşula bilərsiniz, daha çox məlumat toplayaq. Mənə də follow ata bilərsiniz. Follow atan bütün belə deyək də YouTube izləyicilərimi zaten geri follow eləyirəm. Mən hal-hazırda özümün də artıq burada göstərə bilərəm ki, müəyyən müddət işlədikdən sonra nə əldə eləmişəm. Hal-hazırda məndə 2 dənə smart followeri var. İnanın bunu yığmaq elə də asan deyil. Amma bunu yığmağa ki başladın, artıq belə deyək də ardı gəlir. Bu çox ideal bir şeydir və çox lazımlı bir şeydir. Smart follower bu platformda olan belə deyək də bir növ üst beyin adamları səni izləyirsə, yəni onların marağını çəkirsənsə, smart followerin artır. Və Total Yaps var burada. Bu da təbii ki, belə deyək də bir növ points kimi bir rol oynayır. Çox vacib bir şeydir və çox çətin əldə olunan bir resursdur. Mütləq şəkildə, yəni sözümün canı nədir? Hal-hazırda bu mövzunu mən özüm də öyrənməkdəyim. Yəni hal-hazırda mən bu mövzunu bir növ öyrənmə rejimindəyəm və sadəcə videonu çəkib qoyuram ki, buna indidən qoşulun. Buna indidən qoşulun ki, artıq öyrəndikcə, həm də Telegram qrupumuz var ki, qoşula bilərsiniz. Orada artıq bu mövzuları müzakirə eləyib, ortaya bir şey çıxarda bilirik və orada bir-birimizə yardımlar eləyə bilirik. Ona görə də mütləq şəkildə birinci növbədə videonun altında olan Telegram qrupa qoşulursan, mənim Twitterimə follow atırsan, mən sənə nə qədər follow qaytaracam və təbii ki, başlayırıq burada artıq məsələlərə aydınlıq gətirməyə. Belə deyək də, Kaito Yapsın da linki videonun altında var. Qeydiyyat keçib öz Twitterimi bağlaya bilərsən. Twitter hesabının olmağı mütləq şəkildə lazımdır. Bu qədər özündən müğayət ol və mütləq qoşul. Bunu qaçırmaq olmaz. Qoşul ki, indidən artıq izin olsun ki, başa düşəndən sonra, mövzunu başa düşəndən sonra sən artıq daha sürətli inkişaf edə biləsən. Bu qədər dostlar, özünə müğayət olun. Videonu bəyəndinizsə mütləq like yazın və kommentlərinizi də təbii ki, yazın videonun altında.